O heç, vallahi qurban olum sizə. Mən bilmirəm bunlar məndən nə istəyirlər. Xurcunun üstündə babamın başı, içində də bədəni doğram doğram. Niyə? Cavan idim, gözə gəlimli idim, ağıldan da kəm döyülüydüm. Mən o böyük insanın yerini olsaydım, bir virgülümü də bağışlamazdım. Və hamımız küçələri məliyə-məliyə gəzirdik. Mən məliyirdim, qızım. Bəs mənim dilim, bəs bu torpağın. Bəs Haycan, qurban olsun nənə sənə. Bəs bunu başa düşməsin. İndi elə yaşım var ki, naz edirəm. Naz yaşınız gəldi. Naz edirəm. Sağaldınız. Siz deyən xəstə də deyilirdim. Nigarançılıq idi. Gəh qızımın nigarançılığı. Çünki ana olmalı idi. Sonra nəvəm doğuldu. Sonra onun nigarançılığı. Sonra ona gəldilər bura. Uşağı gördüm. Lap bağlandım. Və onun qəbəllər sözünə qüvvət, xifətin çəkirdim çox. Hər yerdə səsin eşidirəm, hər yerdə kalyaskasını görürəm, hər yerdə özdəki hər nəniyə görünür evladı, özəl görsənirdi. Nə eləyirdisə, mənə elə gəlirdi, ayrı bir uşaq bunu eləyə bilməz, ancaq mənim nəvəm elədi. Ondan böyük iki şirmaya kimi oğlumla iki nəvəm var. Artıq böyük nəvəmin 28 yaşı var. Hey, axtarıram ki, bir qız tapım, evləndirəyim. Onlar evlənmək, xaricdə evlənmək istəmirlər. Siz istəyirsiniz, buradan alsın, aparsın Almanya'ya. İndi mən istəyərdim elə. Ancaq orada artıq o abuhavaya öyrəniblər deyə. Niyə Azərbaycanlı həyat olmaq istəyirsiniz? Çox istəyirəm Azərbaycanlı olsun. Çox istəyirəm. Ənənəmizə uyğun bir ailəsi olsun. Elə? Mən istərdim ki, bax qızım evladı ilə, nəvəmlə Azərbaycan dilində danışır. Ancaq. Ona demişəm, qızım elə bir ölkədə olursan ki, o dili biləcək. Evdə də rus dilində siz yəni, yoldaşı ilə, qaynanəsi ilə rus dilində danışır. Yəni, bu iki dilin artıq qarantı var. Bəs mənim dilim, bəs bu torpağın. Bəs Haycan. Qurban olsun nənə sənə, bəs bunu başa düşməsin. Nəysə, bax belə şeylərlə, qızım da hər gün nəvəmi çəkir, göndərir. Azərbaycan dilində bunlar danışır. Mənə də elə gəlir ki, Cəm bana, sizə də kövrətdim. Mənə elə gəlir ki, ona Azərbaycan... Ay, Olvira çıxı, hər şeyi başa düşür. Üzünün reaksiyası, o qızımın dediyi bu temaya uyğun gəlir. Mama sənə qurban. Nənə hardadır? Hardan başa düşürəm, qızım? Axı bu başa düşməmələdir hələ də. Azərbaycan dilində deyirsən, bir də uşaq da, 6 ayda uşaq nə var? Deyirəm ama istədiyindən də sən hələ ilə gəlir ki, hər şeyi başa düşür. Qızınız uşağa siz ona baxdığınız kimi baxır? Yəni, eyni qaydayla? Mən qızıma, bilirsiniz, mənim qızıma yaqut böyüdü. Mən qızımın əziyyətini çəkmədim. Bircə qızım çox xəstə idi deyə. Fikrin çəkirdim, əziyyətin, fiziki əziyyətin çəkmirdim. Qızımın hər addımı yadımdadır. Böyüyəndə ki, artıq bütün nigarançılığım onun üzərində oldu. Atası rəhmətə getdi.
Mənim yadımdadır ki, onda çox istədim ki, onu mənim əlim çatan yerə dəfn eləyəm. Onu düşünürdüm ki, məndə olmayanda qızım necə məşlağaladılar da, məşlağaya necə getsin, tək gedə bilər. Nigaranı idim ki, çata bilər, çatmaya bilər. Hər şeyi qızımın rahatlığına. Oğlum artıq böyüydü. Oğlum artıq bir kişi kimi evdə söz sahibi idi. Qızım balacaydı da. Bax, belə əhatəyə almışdı onu. O da nankör evlad olmadı. Nə oğlum, nə qızım. Nankör evlad olmadılar. Orxan, siz Faiq müəllimdən son dəfə evli olmuşsunuz və Zümrüd xanım qızınız onun qızıdır. Yox, çox... Kimin qızıdır bala? İbrahim müəllimdən sonra evli olmuşum. Adları çıxdı biraz. Faiq müəllimin qızıdır da, yox. Ayso, Faiq müəllimin qızıdır. Mən nəyi bilmək istəyirəm? Siz yoldaşınızı itirəndən sonra sizə tək yaşamaq, bax, bu cəmiyyətdə belə deyək də, bizdə nə deyirlər? Deyirlər ki, başın üstündə adam yoxdur. Çətin oldu, yoxsa yox? Yox, Fahinka dünyasını dəyişənlərə 40-ı çıxmamış, mənə elçi düşdülər. Çox əsəbləşdim və dedim, qorxurdunuz ki, gecikərsiniz. Elçin də ağılsız sözü, bəli, qorxurduq gecikir. Onda yanımdadır, von atsuda. Evə gəlmişdilər? Evə gəlmişdilər. Hələ 40-ı çıxmamışdı. Və ailə qurmadınız ondan sonra? Nəyə görə ailə qurmadınız? Qızım, axı necə siz təsəvvür eləyirsiniz evladımı? Ayrı bir kiminsə evində ünsiyyətdə. Kimsə atasını əvəz eləyə bilərmi? Bir də Zümrüd çox gözəl deyir ki, anam o qədər daxilən qüvvətli idi ki, atasızlığımı hiss eləmədi. İnanırsınız, indiyə qədər biz bir... Üzür istəyirəm, Faruq xanım. Külək. Külək. Deməli, bayaqdan onu istəyirəm. Qorxan, bəlkə evə keçəksiz, ki, orada quraq, ilə imkan vermir. Səçə xəzət verir. Evə istəyirsiniz keçək, orada istəyirsiniz oraya. Oranı tutacaq yenə, oranı külək tutacaq da, hə? Qadır, bu da çox. Qorxan, biz harada qalmışdıq? Biz orada qaldıq ki, siz həyat yoldaşınızı itirəndən sonra, Faiq müəllim rəhmətə gedəndən sonra, çətin olmadı ki, sizə ayaqda qalmaq, uşaqlarla, belə deyək də, Azərbaycanda deyirlər, başsızdı da, başsız qaldı. Bax, necə keçirdiniz o mərhələni? Qızım, təbii ki, çətin idi. Bilirsiniz, maddi çətinlik yox idi. Çünki rəhmətlik düşünən adam idi heç vaxt. Fundamentsiz. Baxmayaraq ki, ölümün gözləmirdi, ailəsini fundamentsiz qoymazdı. Çətin idi, çünki onda, mən deyirəm də, 40-ı çıxmamış elçi gəldi. Çətin idi eşitmək ki, mənim sualıma, qorxursuz, gecikərsiz, dedi, qorxuram, gecikməyim. Bunlar hamısı mənə həyatıma, taliyimi bir şilləkimi bir ağrıdırdı məni çox. Mənə qəribə gəlirdi. Bu düşüncə qəribə gəlirdi. Sonra görürdüm ki, məni sevməyənlər, sənətdə sevməyənlər meydan soluyurdular, gəlirdilər evdə, qışqır-bağır salırdılar. Özlərin, sizin evinizdə? Mənim evimdə, bəli.
özlərin evin sahibəsi kimi aparırdılar. Sən burada dur, sən oradan get, sən burada. Sizin evinizdə? Mənim evimdə. Kim? İlhamə xanımla söhbət gedir? Adın çəkməyək. Həmin o dövrdə maddi çətinliyiniz olmasa da sizin çiyninizdə oğlunuzun, qızınızın məsuliyyəti vardı. Və Azərbaycanlı müğənnilər həmişə toyla yaşayıb. Siz niyə heç vaxt toya addım qoymadınız? Nəyə görə siz heç bir toyda nə aparcılıq, nə toy götürmədiniz müğənnilər, heç nə? Toy zəhməti o qədər ağırdı, o qədər çətindi. Mən inanıram ki, toyda oxuyandı, toyu aparandı, imkanı olsa getməz. Çünki müxtəlif insanlar, müxtəlif təbiət. Bir də görürsüz gəlib, onda mən siyasətdə idim. İndi təsəvvür eləyirsiniz, mən oxuyuram, məndən kimsə acıq kam almaq istəyir. Mən toya gəlmişəm, təbii ki, qınarara. Gəlib çıxardıb mənə 100 manat, ya 500 manat, ya 1000 manat verir ki, nəzakətlə, florağın filan mahnını oxu. O artıq mənim iradəmi satın alır. Mən gərə əlim uzadam, o pulu götürəm. Kimlərəsə asandı, çünki artıq bununla dolanırlar. Mənim dolanışım hardan hara. Və o söz ki, bədbaxt görək. Bax, o söz hətta əl açsaydım da getməzdi. Çünki bununla da mən qızımı təsəvvür eləyirdim. Bir dəfə qızım gördüm çox peşman gəlib. Universitetdə dövlət imtihanı verir. Qızım deyir ki, qulağıma sənin adın çatdı. Sən demə, iki xanım müəllimə mənim qeybətimi qırırlar. Qızım bileti qoydu, dövlət imtihanında çıxdı getdi. Ondan sonra bir ay zəng elədilər, qızım dedi, getmirəm. Axırda getdi. Onun acığında çıxdılar. Hamıya diplom verdilər qızımdan başqa. Ki, bu o diplomlar var, klişe belə. Qızına çatmıyor. Elə şey olar. Sizin qeybətinizi müəllimə niyə eləyir ki? İndi soruşan var, sən qadın deyirsən, sən həyat yaşamamışsan. Dönməz mövqeyinizlə siz Azərbaycanda dillərdə dastan olmuşsunuz. Elə bir şey deyim ki, sizin yəni, zirvədə olduğunuz dövrdə sizə Ermənistanın xalq artisti adını vermişlər və siz ondan imtina eləmişdiniz. O ideya var idi elə. Çünki ermənilərlə bir növrədən bizim yıldızımız barışmırdı deyə. Yəni, bilirsiniz mən nə bilmək istəyirəm? Bu, Sovetin dövründə o qardaşlığı, xalqların dostluğu, nə bilim, nə? Erməni ilə niyə? Siz yəni eləyirdilər onda Gürcüstandan, eləyirdilər Üzbəkistandan, eləyirdilər Tacikistandan. Erməni ilə niyə? Mən babamı kəsən bir millətin adı ilə niyə? Babamın başını kəsib xurcuna qoymuşdu topxanadan keçəndə, Şuşada. Mən onu yadımdan çıxarda bilərəm. Bunu siz atda gətirmişdi kişniyə kişniyə. Xurcunun üstündə babamın başı, içində də bədəni doğram-doğram. Niyə? Bunu rus dilində, rizdivatistvo. Mən bunu yadımdan çıxarda bilərəm. Sonra da erməni nədir-nədir iki respublika dostluq eləyir. Seçəkdiz ayrı bir respublikanı da. Seçəkdiz, bu adı vermək istəyirsinizsə.
Florxan, bu sizin ata, anan babanızdı, düzdür mü? Ana baba, ananız Şuşalıydı. Anamın ulu babasıydı. Hə, ananızın ulu və anamın babası. Hə, anladım. Və sizə bunu ananız danışıb, nənəniz danışıb, düzdür mü? Nənəm danışıb. Hə, bu demək nəsildən nəsilə. Nənəmin atası idi. Hə, nəsildən nəsilə bu ötürülüb və sizə də gəlib çatıb. Gəlib çatmıyor, bu yaddan çıxmır da axı. Hə, siz bu səbəbdən o xalq artisti adından imtina elədiniz? Ağzım, az global səbəbdir, az səbəbdir. Məsələ ailə məsələsi idi, yoxsa global idi Azərbaycançı? Ailədə millət məsələsidir. Mənim ailəmdə millət məsələsi idi. Çünki konkret onların millətinin nümayəndəsi mənim babamın cəlladı oldu. Ulu babamın cəlladı oldu. Sonra da mənə deyirlər ki, sən gərək Zeynəb Xanlarova da Ermənistan SSR xalq artisti. Sonra SSR xalq artisti. Yəni mənə də deyə bilərdilər, o günən Tacikistan SSR-in xalq artisti. İki respublika heç olmasa olanda SSR-in xalq artistinə yəni mənə yaxşılıq eləyirlər. Bütün işimdə bilirsiniz necə qaynayırdım. Mən nəsə olmaz belə eləmək. Bilirsiniz, o dönem o qədər güclü sistemidir, Sovet döneminin sistemi, Sovet sistemi. Mən siz çox az insan ona müqavimət göstərə bilirdi. Qızım, qurban olun, məsələ sistemdə deyil. Hər bir sistemdə İnsan olmaq lazımdır. O sistem söhbəti deyildi. O sistemdə də mənə dayaq duranlar ola bilərdi. Amma ancaq belə şeylərə əl atmasaydılar da. Amma siz özünüzdə güc tapdınız da onu eləməyə. Onu hər adam elə bilmirdi. Dediyiniz kimi ha çox Ermənistan xalq artisti var idi. Yox, bilirsiniz bağışlayın ki, mən özüm haqqında belə danışıq. Cavan idim, gözə gəlimli idim, ağıldan da kəm döyülüydüm. Özümü təqdim eləyə bilirdim. Mən artıq televizorda tanıyırdılar düşüncəmi, danışığımı, yəni tərzi. Nədən yoğurulmuşam bir insan kimini artıq bilirdilər. Və təbii ki, çoxları mənimsəmək istəyirdilər bir kəlmə. İndi təsəvvürə gətirirsinizmi? Ona görə də alçaltmaq. Mənim üçün o alçaltmaq idi sənətdə. Bu yolla getmək mümkün deyil. Nəyəsə nail ola bilərsən. Ancaq gələn tərzdə də əlindən sürüşür gedir. Sən mənəviyyəti nəyə dəyişirsən? Bir parça kağıza. O kağızı mən indi aldım. O hörməti mən indi aldım. Özü də deyin kimin əli ilə? Ömrü boyu əleyhinə gedən bir insanın oğlunun əli ilə. Bax, bu mənim üçün özü nə vaxt verdi? 23-də iyulda mən doğum günümdür. Nə qədər həssas bir insandır. Nə qədər nazik bir insandı. 23-ü Ağdamın işğal günüdür. Ağdam çoxdandan götürülüb. Ağdam çoxdandan qansız qadasız millətimizə hədiyyə oldu. Bir damla qan tökülmədən Ağdam bir neçə rayonları faktiki hədiyyə elədi millətinə, xalqına. O günü vermədi, ad günümdə vermədi. Verdi qızımın, qızımın ad günündür, 31 iyuldə. Və onda mən cavab verdim, çox sağ ol deyəndə, təşəkkür eləyəndə ki, siz ancaq mənim həyat tariximə yox, siz mənim qızımın həyat tarixinə artıq yazıldınız. Qızımın ad günündə mən o yüksək adı aldım. Özdə şöhrət ordenindən sonra şərəf ordeni verilirdi.
şöhretten sonra, yani etaplar var da, bir başa şeref ordeni. Bu bilirsiniz benim için ne kadar, necə deyim size, я получала это с гордостью. Kimin elinden? Bak bu kimin elinden çok önemlidir Orhan Bey. Bilirsiniz neye? Siz illerle muhalefetteydiniz. Çünkü ben haksız idim. O insanın atasının ünvanına. Onu ben haksızlığımı sonra başa düştüm. Deyim niye? Necə oldu? Çünkü siyaset öyle bir şeydi ki kızım. Her şeyi danışmak olmur millete. Necə elde eledin? Neynedin? Hansı diplomatiyle? Kimi hazırlayarak? Kimle söhbətləşerek? Bunları biz bilmirdik. İndi internetdir. Bilirsən ki, bu saat səni canavarlar əhatə eləyir. Bizim ülkemizde canavarlar əhatə eləyir. Baxın, Ukrayna başına nə oyun gətirirlər. Bir addımı düz eləmə, ya bir addımı düşünmədən at, salırsan milləti və də torpağı da bəlaya. Axı biz bunun hamısını bilmirdik. Ancaq indi internet var. Açırsan, oxuyursan və sıramlayır. Müqayisə edirsən. Açırsan, oxuyursan, müqayisə edirsən. Ve düşünürsen, niye ben ona oğul deyirəm? Ay oğul, sen neler çekirsen? Oturmuşuz evimizde rahat, ha? Ben kızımın fikrini eləyirəm, nevemin fikrini eləyirəm, onun için darıxıram. Sizinle söhbətləşirəm, qonaq çağırırlar, gelirəm, üzüm gülür, qonaq çağırıram evimə, bazarlığımı eləyirəm. Bişmişimi pişirirəm. Her şey rahatdır, düzdür mü? Bu rahatlığı sənə bəxş edən baş sındırır. Gecəsi yox, gündüzü yox. Ona bəs dur, buna diş dur. Bunu ilə dil tap, bunu qorxuz, bunu hədələ. Və düşmana dostum deyə-deyə, dost elə güclə, buna təpər lazımdır kızım, bunu ben bilmirdim. Ve siz ne vaxt onu bildiniz, ne vaxt onu dərk elədiniz? Çünkü internet başladı. İnternete yavaş yavaş sızılırdı. Flankesle danışdı, flankesle belə dedi. Yani bu qarın baxın mı? Görün, yo, baxın görün, bir de adamın necə deyimsə, gözü açılır. Mən çox xahiş edirəm, bunu rus dilində deyəcəm, elə də qoyun. Вы наблюдали, как он дёшь мейданом, да неже джангавер, кем джава. Вот я сейчас говорю, меня азарт берёт, как он отвечает. Эле бир тарафтан, эле бир суаллар верилирди ки, пусть меня зритель простит, эле джавап верилирди ки адамын атасын ағладырды. Orhan, bu Qarabağ müharibəsi ərəfəsində başladı. Qarabağ müharibəsi azdır. Ondan əvvəl baş verdi. Ondan əvvəl o qədər suçluydum bu işləri bilməyə. O qədər suçluydum. Rəhmətlidən incimişdim, küsmüşdüm və onun əleyhinə gedirdim. Sonra başa düşəndə, sonra görəndə oradan bir baş çıxır, buradan bir düşman çıxır, buradan nə idi? Sən o qədər özümü mən həm yazıq, həm savadsız, həm suçlu saydım ki. İndiyə qədər deyirəm, can oğlu, necə baş çıxardırsınız? Hər şeyin fərqinə varıb, hər şeyin analizi. Ona da biraz artık gözün açılsın, savadın olsun, siyasi savadın olmalıdır. Savadsız da başlayırsan, o mənə boşludur, bu mənə boşludur, bu bunu eləməlidir. Bu da. Bəs hamı sənə boşludur. Sənin borcun bir insan kimi
vətəndaş kimi araşdırıb başa düşmək lazımdır. Niyə bu addım atıldı? Furxan, Xarı Bülbül Festivalında mən sizi gördüm. Xarı Bülbül Festivalından əvvəl artıq münasibət yaranmışdı, yoxsa elə sizi dəvət elədilər? Mən o münasibəti gözləmirdim, qızım. Mən o böyük insanın yerini olsaydım, bir virgülümü də bağışlamazdım. Mən düz deyirəm. Mən qisas alan adamam. Virgülün də bağışlamazdım. Ancaq nələr eləyirdim. Birdən-birə onun, böyük insanın tərəfindən mən belə münasibəti gözləmirdim. Və umurdum da. Sizi dəvət elədilər Xarı Bülbül Festivalı. Necə olur getdi? Xarı Bülbülə dəvət eləyəndə mən, bilirsiniz, çox nazik bir iş gördülər. Qarabağları yığdılar ora. Çünki susamırdıq. Bizim üçün hər yer Qarabağdır, heç. Hər yer Şuşadır, heç. Şuşalıları, Qarabağları yığmışlar ora. Və hamımız küçələri məliyə-məliyə gəzirdik. Mən məliyirdim, qızım. Mən səslə küçələrimi oxşuyurdum. Adamın ruhunu oxşuyurdum. Babanın adını çəkirdim. Mən necə yanım o illərin ağrısını hiss eləməyib və o günümün, orada şad olan günümün sevincini yaşamayım, nədər ona? Necə dilimə gətirməyim? Mənim mövqeyim vətəndir. Mənim mövqeyim insan satqın olmamalıdır. Mənim mövqeyim düşün, danış. Mənim mövqeyim gördüyünü qədrin bil. Gördüyünə düz qiymət ver. Mənim mövqeyim gözünə aç. Səni nə gözləyə bilərdi? Və nə gözləyir? Mənim mövqeyim ancaq qarın davası eləmə. Ancaq qarın davası eləyib, hər şeyi ayaq altına salma. Sizə fəxri ad veriləndən sonra sizə, siz elə insanlar oldu ki, məsələn, dedilər ki, üçünüz vardı, dedilər ki, nəmi fəxri ad üçün bunu elədi, neynədi, övladının gələcəyi üçün elədi. Doğrusu, mənə bu çox güldürdü. Çünki sizin heç övladlarınız burada deyil, Azərbaycanda deyil. Mənə onsuz da, mən bilirdim ki, mən gördüyümü desəm, hardansa çox dillər mənə acılayacaq. Ancaq bunu deməyə bilməzdim. O halıma, o günümə, o şuşama, o nəfəsimə söyünməyə bilməzdim. Onu dilimə gətirməyə bilməzdim. Mən insanım. Əgər deyirlər ki, mən o yaltaqlığa möhtac idim, onu elədim, ona görə ad verdilər. Onca yazıq sən. Onda həmi karsan, həmi körsan, həmi həpissən. Yəni, düz deyəcəm ya, pis adamsan. Əgər mənə o adı çox görüb, deyirsən ki, ona görə ad verdilər. Yəni, ondan başqa mən heç nə eləməmişəm. Sizi tanıyan insanlar üçün və illərdir sizi izləyən, sizin fəaliyyətinizi, sizin dönməzliyini bilən insanlar bilirlər ki, siz özünüz düşünmədiyiniz şeyi həyatı boyu deməzsiniz. Hansı təhlükə olursa? Yox, bilirsiniz kim danışır? Elə adam danışır ki, mən onu yanımda görməmişəm. Nə o da alov deyəndə görmüşəm, nə söyləndə görmüşəm, nə döyləndə görmüşəm. Birdən-birə, özə bilirsiniz elə, bir keyfiyyətçi də bir adam deyir ki, deyəm, sənin əlindən çörəyi alıram, sənin həyatda tutan yerini, göz tütdüyün yerini gəlib tutmuşam. Sənin
imkanına yaşayıram. Pensiyayı verməyənə qədər mən oğlumun himayəndəsindeydim. Amma bu neçə ildir oğlunuz Almaniyadadır, qızınız sonradan köçdü. Ancaq oğlumun oğlunuz sizə dəstəyi ilə yaşamışam. Qızıma dəyməmişəm. Qızım belə hərəkət eləmək istəndə oğlum dedi ki, tərpənmə, yoxsa mən səndən incəyərəm. Ölməmişəm ki. Mən onu saxlamalıyam. Neçə ildə mənim oğlum məni saxladı. Orxan, oğlunuz nə işləyir Almaniyada? İndi çox dəbdədir demək, iş adamıdır. Hansı sahədədir? Düşünmürəm ki, o istəyərdi deyəm. Okay. Qızınız ama həkimdir. Əcəl? Qızınız ama həkimdir, psixoloqdur. Qızım psixoloqdur. Pis... pis müdür. Anan yıplakı spesialist. Mən oxudum belə xəbərləri axtaranda sizin haqqınızda. Gördüm Zümrüt xanım deyir ki, bəs evlənmişik, amma anamla hələ tanış olmayıb yoldaşım. Ümumiyyətlə necə onda baş verir bunların hamısı? Yox, elə olmadı. Yox, onu düz başa düşmədilər. Elçi getdi qardaşının yanına. Almanya'ya getdi. Sonra burada qohuma qəbəli varırdı. Burada gəldilər, məndən icazə aldılar. Sonra qaynənəsi gəldi, mənimlə tanış oldu. Çox ehtiyatla devranırdılar, görünür, gözlərin qorxuzublar ki, ay belədi, ay elədi, ay ana kapriz, nə, nələr, nələr, nələr. Ehtiyatla mənimlə dolanırdılar. İnsan adamdılar. Və söz tapa bilmədi, biz peçin neyliyici. Mən bunu utana-utana deyirəm, anayam, mənə evladımın sabahı üçün yaran deyirəm. Maddi rifahı önəmlidir. Maddi rifahı, bol üçün çox səviyyədədir. Zümrüt üçün də bu önəmliydi. Başar. Zümrüt xanım, sizin qızınız üçün də önəmliydi, maddi rifahı olsun. Yox, qismət idi. Ömrünə Zümrüt üçün önəmli olsaydı, Zümrüt elə burada onu istəyənlər var idi, elə insanlar istəyirdilər ki. Zümrüt xaricə getdi. Birinci oxu daşa dəydi. Çox gözəl ailə idi. Qaynanəsinə indiyə qədər ünsiyyətdə keçmiş qaynanəsi ilə. İndiyə qədər keçmiş qaynənəsinə ana deyir. Necə əvvəldən deyirdi ki, mama. Münasibətləri vardı. Telefonla danışırlar, eləyirlər. Mən burada bir konsert oxuyanda qaynənəsi buradan ona göndərirdi mənim çıxışlarımı. Münasibətləri çox sıcaqdı, yaxşıdır. Yəni qızım o yediyi çörəyə nankör baxmadı. O illərə qaynanəsinin tərəfindən münasibətə nankör olmadı. Ümumiyyətlə, qızınızdan tamamilə razısınız? Qızınızın və oğlunuzun həyatından tamamilə razı və arxayınsınız, yoxsa yox? Həyatlarından? Həyatlarından və özlərindən. İnsan kimi özlərindən. Özlərindən çox razıyam. Çox razıyam. Ömründə bir sözümü iki eləməyib. Oğlum deyir ki, rus dilində, mamıçka, ty prava, ty prava. Nə desəniz? Nə dedimsə, ya prava. Ona görə ərkəs önünü eləyirəm. Və bir zarafatım var. Deyirəm, vot paydu notarius. Mən rus dilində danışıram, kəsməyin. И напишу заявление, откажусь от вас. Мама, oğlum, что угодно, только от меня не отказывается. Кызым да белә дир, мама, зарафат элирдин кабаклары, фикер элирди, бир да эле зарафат элем. Инде о зарафаты да коймушам, анча хәрдән бирдән белә, форс элирам. Демек олар ки, сезнең мәтлә, кадын кими дә, ана кими дә, мен истәнлән халда да, яна инсан кими бәхтене сәмбе кадын кими, мен нәхшим гәтермәде, табии ки.
naqşım gətirmədi. Ana kimi xoşbəxt. Onu da bilirsiniz, həmişə deyirəm, yaradan yaratdığın ya sevər, ya heç görməzdən edər. Sizi sevir? Hə. Mənə, bilirsiniz necə, çünki qızım mənə dedi ki, mama, тебе народ такое прощает, никому ничего бы не простил. Ve bunu mən bilirəm. Dinlə barışdınız? Yox, dinin əleyhinə döyülüydüm mən. Mən Şıx Baba nəslindənəm. Mən Oliyə nəslindənəm, kızım. Mənim nəslimin məqbərəsi var. Ve mən Kerimbəyev nəslindənəm. Atam familiyasını dəyişməyə məcbur oldu. Oldu Kirimov. Yani bir qolumuz qalıb Kerimbəyevlər. Yani bir qolumuz atamdan sonra oldu Kirimovlar. Ve həmişə deyirəm ki, mən nə kasıb ana babamla utanmışam, nə bəy ata babamla öyünmüşəm. Mən adi bir insanım. Ve inandırım sizi, heç kimden özümü artıq saymıram. İndi bir çox yeni müğənnilər var. Kimisə yaxşı oxuyur, kimisə pis oxuyur, kimisə açıq geyinir, kimisə örtülü geyinir, kimisə maraqlıdır, kimisə maraqsızdır. Ümumilikdə Azərbaycan estradasını, sırf estradasını necə dəyərləndirirsiniz? Heç kimə qiymət vermərəm. Mən onun çürəyinə vayıs olmaram. Yox, ad çəkmədən. Ümumilikdə mənzərə necədir estradamızda? Yaxşı ola bilərdi. İndi hər şey puldan asılı, indi hər şey. Mənə çox bir müddət mənə çox qəribə gəlirdi ki, bəstəkar müğənnədən pul istəyir. Bizim vaxtımda elə yox idi, yox. Hökumət pulla yaşayırdı. Nə hökumət özü mahnını alırdı. Bəstəkar müğənnini seçirdi. Müğənni oxuyurdu. Qınararını alırdı. Sonra yavaş-yavaş bazar iqtisadiyyətlə, düz dedim mi onu, keçdilər. Qəribə gəlirdi ki, bəstəkar, başa düşürdüm ki, bəstəkar dolanmalıdır. Ancaq o ənənədə böyüməmişdik deyə mənə çox qəribə gəlirdi. Mən kiməsə pul verməliyəm ki, mənə mahnı versinlər. Ümumiyyətlə nə vaxtsa pul verdiniz? Mənə yox. Heç vaxt. Mən naxışım elə gətirdi ki, yox. Elə mahnılar olub ki, sizə o mahnını veriblər, amma siz onu oxumamısınız. İndi çox mənim çox sevdiyim bir Əli Davud, oğul dediyim Əli Davud gündə mənimlə dalaşır. O qədər mahnı yığılıb ki, indi bax, haradasa 2-3 gündən sonra deyir, öldürərəm özümə getməsək zapisə. Yox, mahnılarım çoxdur, Allah qoysa, yavaş-yavaş oxuyacaq. Səsiniz əvvəlki kimi necə var yerindədir, düzdür mü? Hələ ki, hə. Hələ ki, hə. Azərbaycanda məhkəmənin ən gözəl, belə deyək, göstərən, onun işini, fəaliyyətini çox gözəl nümayiş etdirən elə birinci sizsiz və bu məhkəmə dəbini dəbə salırsınız, çünki insanlar anlayır ki, öz haqqını məhkəmə vasitəsilə də tələb eləmək mümkün. Ayrı yol var mı? Hə. Qanunu yol var mı? Yox. Hə, bir bu qanunu yoldur və siz məhkəmələrdə olursunuz. Özlərinə pisirirlər. Necə olur? Didərgin olublar. Hə, bax, çünki əvvəl danışanda, əvvəl məsuliyyətsiz danışırlar. Mən də çox təəccüb edirəm. Çünki o qədər məni tanımamaq lazımdır. Mənim özümün çəsəl, qəzum, mənəviyyət kodeksimə bağışlamaq, görməmək və o udmaq, qorxmaq aid deyil. Deyim siz. Bir haşiyyə çıxın, siz ümumiyyətlə heç kimi heç vaxt bağışlamamısınız? Heç vaxt bağışlamaram. Balaca, böyük səhv, fərqi yoxdur. Yox.
Mən bir dəfə ancaq Teymur Əmraha göz yumdum. Bununla da qutardı. O da ona görə ki, onun oxumağı xoşuma gəlirdi. Düzdür, danışığına hərdən bilməyən adamdır. Ancaq stabil adam deyil xəsiyyətcə. Və mənə qarşı çox haqsızlıqlar elədi. Və indi bu sizlə kəllə-kəlləyə gələn, sizlə məhkəməyə gedən, sizlə söz güləşdirən insanlar da sizə qarşı haqsızlıq eləyir. Həqiqət odur. Həqiqət odur. Sizin son məhkəmə işiniz... Afətlə. Afət Telman qızı. Həqiqətən mən sizə deyim ki... Sizə qurban olun. Sizin məhkəmə işinizdə bildim ki, belə bir insan var dünyada. Yox, mən onun haqqında heç nə bilmirdim. Nədir, nədir, mən Afətə dedim ki, Afət, Nəsimini belə oxumazlar. Nəsimi sənin millətinin dostayaniyə. Çox xərcə, mən rus sözlərimi kəsməyim. Başlıq, Boraxan. Çox xərcə, mən nə dedim? Sənətkar kimi dedim ki, belə olmaz oxumaq. Olmaz. Ağzı açıldı, gözüyüm oldu. Mən də dinmədim. Neçə il dinmədim, qızım? 3 il dinmədim. Dişinin dibindən çıxana. Axırda o Əli dediyim oğlum. Mənə dedi ki, Flora xanım, nə demək istəyirsiniz siz? Daha söz qalmayıb ünvanınıza deyilməsin. Onda dedim ki, onda dur qabağımda görüm, indi həsrətdir Azərbaycana. Məhkəməni uddunuz? Təbii. Təzminat falan təyin olundu? Təzminat, mən ondan təzminat istəmirdim. Üzr istəmək lazım. Axtarışa verdilər, indi qorxusundan bura gəlmir. Axı, sən bu Dilviniyə Fərhad qoymursan. Fərhad xanım, bəlkə o cür insanlara, yəni, mən məsəl üçün... Bilirəm, adını çəkilməyini istəmirsiniz. Rəhmətə gedən başqa bir sənətkarımızla, sizin illərlə davanız oldu və o sizin, sizə bab adamıdır. Bab sənətkarıdır da. Yəni, haradasa sizin davanızı anlamaq mümkünüdür. Dava eləməmişim heç vaxt. Yox, yəni, qarşı durmanızı da deyək də. Eləməmişim. Mən onu özümə rəqib saymırdım. Sənətdə təbii ki, yox. Yox, axı, rəqibim ola bilməzdi. Hə, yəni onu haradasa anlamaq olardı, amma deyək ki, Afət Telman qızı və yaxud da ki, Röya ilə... Səslənmək lazım idi qızım. Furxan. Ona tanınmaq lazım idi. Bəlkə danışdırmıyorsunuz. Özü dedi ki, mən indiyə qədər oxudum mənə. Bəs mən də onu deyirəm də, Furxan. Siz ona pis... Yəni, qızım, yaxşılığı buraxın. Necə qurban olum, necə... Dinməyim, sonra da ayaq açsın, geçsin belə münasibət səhnəmizə. Qarşı alınır ki, qarşısı alınır ki. Düzdür, əziyyət oldu, məhkəmələrə düşdü və axtarışdadır. Yaxşı, dilin uzanmışdı da mənə, duruydun da bunun arxasında. Nələr demədi mənə? Nələr demədi? Namusundan tutmuş, evlatlarımdan tutmuş. Sonra elə... Elə belə rola girdi ki, nəvəmədir. Əl qatdı, dedim, təbəsdir də. Əvvəl deyəmədim ona. Əvvəl deyəmədim. Sonra gördüm ki, mümkündür. Bir də bilirsiniz, mənim biografım, Əli biografımdır. Əli Davud. Mənə dedi ki, Flora xanım, bax, açılacaq da. Kimlərsə sizin yaradıcılığınızdan disertasiyalardır, oradan da o qədər hər yerdən səsim gəlirdi ki, doğrudan da disertasiyalıq mənim yaradıcılıq həyatımı sevirəm, o söz öncə deyəcəm. Ağzım açacaqlar, frankəs söhür, öbürsü söhür, öbürsü söhür, hərəsinin. Mən buna cavab verməyim. Qalsın mən biografiyamda.
Özde mən bildiyimə görə siz o afətə həmin o dönəmdə çox səliqəli, çox kibarca demişdiniz bunu ki, elə oxumazlar. O sonra nələr oldu? Yəni ərk elədiniz də siz? Ərk eləmədi, bu mənim borcum idi qızım. Mənim borcum idi, oxuma belə. Yəni Nəsimiyə dəymə, klassik Nəsimidir. Nəsimi sənin bədbaxt millətinin, bədbaxt bir nümayəndəsidir. Nə olar, neçə ildir? Əsr bundan qaba. Dərisi soyulan bir nümayəndəsidir. Sən oynaya-oynaya oxuyursan onu. Özü deyirsən ki, indiyə qədər mən oxuyurdum, məni tanıyan yox idi. Nəsibindən sonra tanıdılar. Sən deməli, mənəviyyətimizi qoymuşsan ayağının altına, qazancına görə. Bir tikə çürəyinə görə. Mən bunu ixtiyarım yox idi demək ki, qızım qurbanın olub, eləmədi bunu. Qabağın saxlamaq mümkün deyilirdi. Neynəməli idim qızım? Da məhkəməyə verməli idim də. Gəlmədin, qaçdın, axtarışa verdilər. İndi de Ülviyə, alov. Orada nədir problem? O heç, valla qurban olum sizə. Mən bilmirəm bunlar məndən nə istəyirlər. Ülviyə Alov da deyir ki, elə bir söz dedi ki, bunun qabağında da cavab verdi. Yəni, tərbiyyəsizliyin özəlin qoyan mən olmuşum. Yəni, siz tərəfdən heç bir söz, heç bir hərəkət yox idi o tərəfdən? Ay, qızım, o kim, mən kimi? Mən dedim, belə oxuma Nəsimi. Yox, Ülviyəni deyirəm. Orada nə səbəb oldu onun o sözlərinə? Nəsimiyə görə oldu. Ülviyədə də Nəsimiyə görə oldu. Ülviyə könülü deyirsiniz. Ülviyə könül yoxsa Alovlu? Yox, Ülviyə Alovlu. Keyf istədi, dedi ki, tərbiyyəsizliyin özəlini mən qoymuşam. Yəni siz tərəfdən heç bir hücum falan sözü heç nə yoxdur? Heç. Furuxan. Bilirsiniz necə oldu qızım? O bir arada yadınızdadır, 3-4 qızın. Çox yöndəmsiz bir elə bir halda şəkilləri oldu. Prokuratura bu işlə məşğul oldu. Milli Məclisdə bu söhbətdə danışıldı, elədi. Mən də məndən soruşdular ki, bəs Flora xanım, dedim ki, bəs bu qardaşı var, bu bacısı var, bunun düşünməlidir də, bu millətin namusudur da, bunu nə desə yaxşıdır. Elə o tərbiyyəsizliyin özəlini sən qoymuşsun. O hırsızlıq deyilər də, nəyəsə özəlin. Əlim üzümdə qaldı. Bax, indi soruşmuyum. İndi nəyə qaçırsan? İndi nəyə axtarışdasan? Ümumiyyətlə, elə təəssürat yaranır ki, sənə kimsə söz atmasın deyə, sənə deyə ki, gedib-gəlib ilişməsinlər deyə, heç nəyə münasibət bildirməməlisən. Özü elə aparmalısın ki, bu ölkədə sənə heç nəyə... Qızım, mən heç nəyə münasibət bildirməsəydim. 20 yanvarda tək tankın qabağında lüləyi burada durmazdım. Mən bunu bacarmıram, qızım. Əgər mən sən yatanda, rahat, planlaşdıranda sabah Flora Kerimovaya hansı sözlərlə təhqir eləyim, mən sənin yerinə tankın qabağında durmuşam. Əgər mən xəsiyyətim budursa, əgər mənim, mən fiziologiyam o deyiləyim. Mən dinməyim, görüm, dinməyim olmur. İki nəfər dalaşanda düşüb onları ayırıram. Bir-birinin üstünə bıçağla gedəndir. Mən qadın xeyla. Mən nə dedim sənə, Afət? İndi Rusiyanı evində satıb, haradasa Rusiyədə bir balaca daxma alıb, orada başını dolandırır. Özdə 20 kvadrat metr evdə otağı var, orada axışda kabinəti açıb. Axışda, xına? Yox, tərifliyiləri, axışda, bax, o axışda deyil. Mənim üçün deyirdi ki, gəlsin, mən onu axışdalara aparım, çoxlu pul verirəm.
Sonra da değil. Çok çelbedici tek. Sonra da değil. Ne yapayım kınayılardasın? Görecek günlerim var ya valla. Bunlar evet. Siz eşiden de gülmeyiniz gelirdi de yani bu gülmekten başka yok, için. Yok evvel. Evvel gülürüm. Evvel gülürüm kızım. Evvel təəccüb edirəm bu adamın dünya görüşünə, yəni təbiətinə təəccüb edirəm. Bağışlayın mən bu sözümə görə axmaqlığına təəccüb edirəm. Ki bu dərəcədə adam özünə quyu qazar. Özü də bilə-bilə xəsiyyətimə ki, keçməyəcəm. İndi də axışdalıyır bütün Rusiyanı. Obşerisiyanın qapısını göstərir. Obşerisiyanın qapısında da nömrəsi var. Bu adam başa düşmür ki, o nömrə ilə bilir ki, sən Obşerisiyada güya ki ev alıbdır. Sizi pis tanıyırlar. Bilmirlər. Yəni bu belə dans edirlər. Mən başdan ayağa komediyadır mənim işim. Amma əyləncə olur da sizə, hə? Biraz da əyləncə olur. Onsuz da hamı uduzur sizə. Aşana qurban olun, hər əyləncə olsun. Hərəsi bir avaz oxuyur. Buna da deyirəm, buna deyirəm, abala niyə mənim belə bu sözü mənə dedin. Flora xanım, bax, yenə deyirəm, rəhmətə gedən sənətkarımızla sizdə bu cür belə xırda-xırda şeylər olmadı da siz iki nəhəng kimi kükürürdünüz bir-birinizə, hərəniz bir tərəfdən. Mənim... Ona valla işim olmuyor bana. Yox, ama siz cevap verirdiniz de, yani hiç o sözün altında yok mu? Veririm de cevap. Yani orada her şey daha həcmliydi, daha miqyaslıydı, daha elə bir urvatlı və samballıydı. İndi bak Allah, heç rəhmətlik de dilimə gəlmir. Hələ də demişsiniz rəhmət olsun deyə bilmirəm. Qorxan, deyirdiniz ki, yanında yatanlara Allah rəhmət eləsin. Bir dəfə rəhmət verin də, görün nə vaxtdan ölüb gedib. Ay, yox, qurban olun sizə. Allah ona elə bir xəsiyyət verib ki, Allah özü onu xəsiyyətlə qarqışlayıb. Mən elə 50 dəfə rəhmət deyəm, o mənim sözümə qulaq asacaq. Birdən keçdi də, birdən keçdi. Bir dəfə deyin Allah rəhmət eləsin. Rəhmət deyirsiniz olacaq. Nə bilim, bəlkə də. Xala qurban, bir adama ki, Yaradan da yaradan o xəsiyyəti verir. Artıq onun qarqışını da verir. O mənim sözümə baxacaq. Yox, sizdən bir dəfə kimisə bağışlayın. Artıq bütün hesablar bağlanıb. Ölüm elə bir şeydir ki, bütün hesabları bağlayır. Ölüm heç vaxt. Bağlamır. Heç vaxt. Mənə elə gəlsə o son qədər. Ölüm heç vaxt. Heç bir haqqı sabı bağlamır. Heç bir incikliyin üstündən getmir. Ölüm heç kimə bəraət qazandırmır. Ona görə ruslar deyirlər. Kromi pravdı. Həqiqətdən başqa. İnsan səhv eləyə bilər, insan yanlış olur. Ömür boyu səhv eləmək olar qızım. Bunun səhv eləmənə qaldı. Heç sizə qalmıb. Yəni... Bir adam ki, gələ... Baş sağlığına deyək ki, sən mənlə yaxşı oxumursan, nə deyəsən buna? Əlim belə qalıb. Bax, nə deyim mən ona? Bir adam ki, girək içəri, mənim qonaqlarımı, qonaqlarım deyəndə yasa gəliblər, qova, qışqıra-qışqıra. Nə deyəsən? Sizin yasınızın ona nə dəxil var? Bilmirəm, indiyə qədər başa düşə bilmirəm. Bir də cingilti səs eşidirəm. O, Faik müəllimin davasıydı, hələ də davam edirdi. Qızım gəldi, mama, mama çıxı, mama çıxı. A, qızım, nə olub? Mama, mama. Qızım danışa da bilmirdi, qaq tibin istəyirdi. Qızımın 8 yaşı varsa, onun nəyə ürəyən paralayırsan. Gəlib gözlərdi, mama, mama çıxı, qışqıra, qışqıra, mama çıxı. Ma, astına video gəlmişəm, nə, mərəkə. Səsi bürüyüb başım. Bəlkə sağlığında Faik müəllimi, indi bu oxumuşam, müsahibələrinizi görmüşəm deyə deyirəm. Bəlkə sağlığında Faik müəllimi sahiblənə bilməmişdi. Özləri bilir, o keçmişdi. Özlə nə deyir o gün bilir. Məni qıskanırdı Faik. Mən səni qıskanırdım Faik. Yəni Faik müəllimi siz İlham Əxan var qısqanırdı. Mən İlham Əxan var qısqanırdı. Yox, Faik'ı İlhamiyyə qısqanırdı. Da elə şeydir ki, nəki adamın ağlına batsın da.
Bağışlamırsınız. Neyi bağışlayayım kızım? Ana yok bilirsiniz bağışlayarlar ya bağışlamazlar. Sayılan, saydığımı bir insana. Bana ehemmiyet kəşf edən bir insana. Rəhmət də demirsiniz. Ana dilimi yad. Yad. С какого перепуга я должна прощать ее? Ради чего? За что? Мен özümdən deyirəm. Mən məsəl üçün kiməsə bağışlamayanda mən əziyyət çəkirəm. Yox. Bax mənə sataşanlara bəri başdan deyirəm. Mənə dəymin bağışlamıram. Bağışlamıram. Çünki mən bu millətin çiynində alın açıq getməliyəm. Ümumiyyətlə, ölüm haqqında tez-tez düşünürsünüz? Həmişə düşünmüşəm, düşünürəm. Hər gündə yaqutumu, oğlumu, qızımı hazırlayıram o günə. Hətta cavanlıq vaxtımda da, gənc vaxtımda da. Və mənim iki şuarım olub. Qızım var, qapımı döyəcəklər. Oğlum var, qapı döyəcəm. Və mən o səviyyədə yaşamalıyam ki, mənim üzümə qapı bağlanmasın. Qapını döyəndə oğlum üçün. Deməsinlər ona dönən bu ünvanı yaddan çıxartsın. Qorxursunuz ölümdən? Yox. Yox. Üşüyürəm düşünəndə. Ancaq qorxmuram, çünki yadıma düşür ki, adam yatanda bilmir axı. Hər yatanda sən ölüb qayıdırsan da, bilirsən ki, qalxacaqsan, bilirsən ki, gözünü açacaqsan, yox. Yox, ancaq üşüyürəm. Qorxdun qorxmadın, əgər gücün çatar nəyəsə dəyişməyə, bunu rustum da deyəcəm. Никогда не думай о том, чего ты не можешь изменить. Никогда не страдай за то, что ты не можешь изменить. Mənim ixtiyarımda olan bir şey deyil ki, mən qorxam, qorxmayam. Nəyə dəyişə bilərəm, heç nə. Yeganə arzum odur ki, odur ki, balalarımı görə bilim. Və bir şey, ömründə ağlamaram, vidalaşsam həyatımla. Никогда я унижаться перед смертью не буду. Yəni, o da sizi sındıra bilmir. Yox, ömründə. Hətta düşünürəm ki, mən dünyanı mı dəyişsəm, elə aparsınlar, elə ki, heç kim bilməsin. Siz gəlirsən, şəkil, yazıq, yazıq sözü qabul eləmirəm. Nə sağ vaxtımda, nə köçəndən sonra yazıq sözüm qabul eləmirəm. Çünki mübarizə aparırdım ki, yazıq olmayam. Я не заслужила этого, этой оценки. Я не язык. Мен дөйшмішам. Мен хаятымда әскер олмышам, кызым. Әрден дейлер ки, мен талим елі гетіріп ки, кисметім qismətlərim dünyasını dəyişiblər. Ancaq onların yanında, yəni özümdən asılı olmayan bir savaşı onlarla mən eləmişəm. Onların uğrunda? Onlarla savaş, çünki yəni xətiyələdə mən istəmədim ki, kimsə ailəsi, heç kimin ailəsini dağıtmamışam. Və deyirəm də, heç kim isti yuvasını qoyub getməz. Deməli, sən ona
insanlık göstermemişsin ki o haradasa ayrı bir yuvanın sahibi olmaz diye. Sizin kurduğunuz... Benim hiç bilirsiniz nedir? Bak her den düşünürler. Her arvattı demeli nece istiyorlar hele özlerini yapabilirler. Ben onu deyirdim. Biz birbirimizi öpürük ya. Benim kızım beni öpendi, ben ona çok sağ ol diyorum. Benim oğlum telefonda ben mama çılıyor ki ben de gösteririm size. Mama çıkıyor, ya çılıyor, spasibo sınav. Oğlum beni öpende, ben öpüp de spasibo. Sizin kurduğunuz yuvadan gelebilirdi mi kimse? Gelebilirdi, sen yer bilmeliydi sizlersiz. Gelebilmezdi. Hiç kimi gücüne saklamaram ben. Bes ne evlatlarımı, ne dostlarımı, ne aile yüzlerimi, ne kısmetimi. Hiç var. Çünkü güç hiç kimi hiç kime bağlamıyor. Bes özünüze necə bağlıyorsunuz? Zor münasibet. Hiç kimi hiç kime bağlamıyor kızım. Özünüze necə bağlıyordunuz? Kısmetdir balam sana. Kısmetdir. 81 yaşım var benim. Ben hele hayatımda düşünmemişim ki beni atabilirler. Bana nankör olabilirler. Beni satabilirler. Dost olarak. Ancak atmak mümkün değil. Ümumiyyətlə, hayatınızda nedense korkmuşsunuz? Kimden korkmuşum? Nedense korkmuşsunuz? Tabii, hayattan korkuram. Korka korka kızım, benim sözümle korkudan çıkmışım. Elə ki, çetin vaxtlarım olur. Qolumu çırmalayıb girirəm mübarizəyə. Mənim əlaçsız vaxtım olmayıb. Ən əlaçsız, yəni ilk görüşdən əlaçsız bir işi, həmişə əlaç tapmışım ağlımla. Həyat necə bir şeydir? Həyat sənləşirinsən, kim səndən doydu getdi. Hatta bir adam tapın ki, həyatdan doyub gedir. Bezib gedə bilər, doyub yox.